Dostlar akşamınız xeyir, hər biriniz salamlayıram. Çox insanlar ümitsizliyə qapandı ki, Azərbaycan ordusu dayanıb, artıq ateşkəs elan olunubdur. Bəli, humanitar ateşkəs elan olunmuşdu, amma düşmən şərəfsizləri buna riayət eləmədi. Bizim bölmələrimizi, mülkü sakinlərimizi ateşə tutdu. Bugün Azərbaycan ordusu cavab olaraq Cəbrayilin daha içi kəndini düşmən toptağından azad elədi. Bütün xalqımı qələbə münasibəti ilə təbrik edirəm. Əmin olun, işğal olunmuş bütün torpaqlarımızda Azərbaycanın şanlı bayrağı dalğalanacaq inşallah.